Mən jurnalistəm. Bizə məlumat gəldi ki, burada sökürlər. Bu nəyə əsas? Nəyə əsasən onu ödəmək istəyirəm? Metropoliten nərəsinə sökürlərsən? Hə, metroya müşəkkir edirəm, görürəm. Yəni, o məlumatı bilməyə görürəm. Metropoliten nəyəsi deyir, şey, metropoliten... Ərazisinə düşür. Ərazisinə düşür. Ərazisinə düşür. Bu hissə sökürlər. Hə, biz bu yanı sökürlər. Hə, bu hissə sökürlər. Buradan metro çıkmıyor. Ancak vagondan gelir, oradan gelir. He, ben onu... He, öyle bile. Ben de bildim buradan o vagon önüne de çıkıp gelecek. O, ne vaxt olacak bəs burada bu anlar, kimdənsə soruşmaq eləmək? Onun için gelirler de bu. Ha, yani size... Edir mi, eləmir mi? Həfsim, sizə deyiblər, sürçün xüsusun. Birinci olur ki, bizim sahəyə nə düşdürürüz? Sökürük ki, artıq bizim nə fikrimiz var, kimsə öyünü surar.